Əziz İmranoğlu Əzizov Bakı şəhəri Suraxan rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Əziz İmranoğlu Əzizov Beyləqan rayon icra hakimiyyətinin başçısı təyin edilib. Qeyd edək ki, Əziz Əzizov 2019-cu ildə Suraxan rayon icra hakimiyyətinin başçısı təyin edilmişdi. Prezidentin digər sərəncamı ilə Adil Abuşoğlu Əliyev Bakı şəhəri Suraxanı rayon icra hakimiyyətinin başçısı təyin edilib.